Salamlayıram herkesi. Bugünlerim biz sizinle dərzi şagirdi Əhmədin nağılında verilən tapşırıqları yerinə yetirəcəyik. Əsər üzərində işləyib, əsərin təhlilini aparacaq. Keçən növbəti videoda mən sizin üçün əsəri oxudum. Ətrafındakı sualları da sizin üçün cavablandırdım. Demək olar ki, əsəri təhlil etdik. Sadəcə əsər haqqında qısa bir məlumat verim sizə ki, əsər epik növdə nağıl janrındadır. Bunu unutmayın. Əsər necə yazılıb? Epik növdə, nağıl janrında yazılıb. Nağılın hansı növündədir? Məişət nağılıdır. Yəni, gündəlik həyatda baş verən hadisələrdən yazılır. Sonra hadisələr harada baş verir? İsfahan şəhərində baş verir. Daha sonra əsərdə iştirak etmiş əsas obrazlar kimdir burada? Şah Abbasdır, Allahverdi xandır. Allahverdi xan kimi nəzərdə tuturuq? Vəziri nəzərdə tuturuq. Əhməddir, Pəri Sultandır. Digər obrazlar kimlərdir? Bax, sizə keçən növbəti videoda da dedim, çox vaxtı deyirlər ki, vəzirin adı verilmir. Vəzirin adı verilib əsərdə. Allah verdi dem. Digər obrazlar kimdir burada? Usta var ki, dərzi, zindanban var, Qaravaş var, Pəri Sultanın deməli xidmətçisi Qaravaş var, qadın, Frenk Padişahı var, bir də Frenk Padişahının elçiləri var. Sonra bu şəkildə əsər haqqında qısa məlumatımız bu. Yadınızda qalsın ki, nağıl janrında, məişət, nağıl formasındadır. Keçəyin əsərdə məzmun üzrə iş verilib bizə. Məzmun üzrə işdə biz nə edəcəyik? Nə deyib burada bizə? Deyir ki, parta yoldaşlarınızla birlikdə nağıldakı hadisələrin bir-biri ilə əlaqəsini aydınlaşdırmağa çalışın. Nə deməkdir bu sual? Bunu necə anlayırsınız? Necə başa düşürsünüz? Yəni, biz bir-birimizlə sual cavab eləyəndə bu nağılda verən hadisələri bir-biri ilə əlaqəsini göstəririk. Məsəl üçün, deyə bilərsiniz ki, əgər deməli, Şah Abbasla vəzir dərviş paltarı geyirib şəhərin mərkəzinə gəlməsəydilər, bazara gəlməsəydilər və onlar deməli Əhmədin yuxu görməsindən xəbərdar olmayacaqlar. Görsə Əhmədin yuxu görməsi ilə Şahın xəbər tutmasını əlaqələndirdik ki, Şah onun yuxu görməsini necə bilir ki, o necə görübdür. Bir-biri ilə əlaqələnir. Yəni, onlar dərviş paltarı geyib Şahın bazarın mərkəzinə gəlməz idilər. Nə Şah, nə də Allah verdi xan. Allah verdi, deməli, onların deməli, Əhmədin yuxu görməsindən xəbərdar olmayacaqlar. Bu bir. Sonra və yaxud burada da belə deyə bilərik ki, dərzi o dərvişləri öz dükkanına qonaq etməsəydi, onlar yenə də Əhmədin yuxu görməsindən xəbərdar olmayacaqdı. Sonra Şah Əhmədi öz sarayına çağırmasaydı, Əhmədin Pəri Sultanla evlənməsi mümkün olmayacaqdı. Əhmədin yuxu görməsi onun Şahla, Şahın kürəkəni olmasına, Şahın qohum olmasına gətirib çıxartdı. Baxın, bunlar bütün bu hadisələr hamısı necə gəlir, baş verir, bir-birinin əlaqəli. Daha sonra keçirik ikinci suala. İkinci sualda nə deyir bizə? Mühüm hadisələrin əks olunduğu 3 epizod seçin, deyir, onları adlandırın. Ümumiyyətlə, epizod deyəndə nə nəzərdə tutursunuz? Epizod nə deməkdir? Epizod bədii əsərlərin bitkin bir parçasıdır. Bədii əsərlərin bitkin bir parçasıdır. Bu da bizə, deməli, əsər kimi verilib. Əsərdir, nağıldır. Nağılda biz neynəməliyik? Bitkin bir hissələri götürüb, 3 hissə istəyir bizdən, epizod seçin, deyir, onları adlandırın. Gəlin, üçüncü sualda ona bənzər bir sual olduğu üçün epizodları artıq elə burada cədvəldə yazarım. Deyir, bu epizodlarda iştirak edən obrazların davranışı, əmərləri, nitki, danışığı üçün səciyyəvi olan cəhətləri müəyyənləşdirib qeyd edin. Biz belə eləyəyik, epizodlar istədi bizdən, düzdür mü? Baxın, bu epizodlar, bu ikinci sual aiddir. Mühüm hadisələrin əks olunduğu 3 epizodu seçin, onları adlandırın. Epizod nə qoya bilərik? Qoya bilərik ki, Əhmədin yuxu görməsi, birinci hissə, bax, birinci epizoda qoyuruq. Birinci epizod, Əhmədin yuxu görməsi, yuxu görməsi. İkinci epizod nə qoya bilərik? Birinciyə qoyuruq Əhmədin yuxu görməsi, düzdür.
Sonra qoya bilərik. Şah Abbasın Əhmədi çağırması. Şah Abbasın Əhmədi saraya çağırması. Əhmədi saraya çağırması. Üçüncü nə qoya bilərik? Üçüncü də qoya bilərik ki, Əhmədin deməli Pəri Sultanla evlənməsini. Pəri Sultanla evlənməsi, Pəri Sultanla evlənməsi və yuxunu açıb danışması. Axı Əhməd sonda yuxunu açır danışır, düzdürmü? Əhməd sonda yuxusunu açır danışır. Ona görə epizodları bu şəkildə qoyduq. Əhmədin yuxu görməsi, Şah Abbasın Əhmədə yanına çağırması, saraya öz divanxanasına çağırması. Üçüncü də qoyduq ki, Pəri Sultanla Əhmədin evlənməsi və Əhmədin yuxunu açıb danışması. Gəlin indi üçüncü sualımızda da deyir ki, bu epizodlarda iştirak edən obrazların davranışı, əməlləri nitqi. Obrazların davranışı. Baxağım, birinci də Əhmədin yuxu görməsi, yuxu görməsini danışırıq. Bundan danışırıq. Əhmədin yuxu görməsində obrazların davranışı deyəndə orada neçə obraz vardı? Əslində onun yuxu görməsində iki obraz. Düzdür, dərvişlə, şahla onun vəziri, dərviş paltarında, libasında kənarda gözləyirlər, baxırlar. Onlar müşahidə edirlər. Onlar onun itiqə qoşulmurlar. Sadəcə şah deyir ki, demirsə demir də. Burada bir dənə bu söz var. Obrazlar əslində orada dərzi ilə Əhmədin özüdür. Dərzi ilə Əhmədin özü. Dərzi neyir davranışlarında? Dərzi neyir? Yəni, Əhmədi düm sükülüyür ki, dur, Əhməd də yuxudan oyanır. Obrazların əməlləri, yenə də Əhmədə burada davranışları necədir ki, onların, yox, gəlin davranışı belə yazıq, onların, obrazların davranışı dərvişlərə qarşı necədir? Müsbətdir, yaxşıdır, çünki onlar özləri çağırıblar axı, düzdür. Ona görə də yazırıq ki, obrazların tükana gələn o dərvişlərə qarşı, qonaqlara qarşı münasibəti yaxşıdır. Bu belə. Obrazların əməlləri dərzi, dümsüklüyür, deyir oradakı dümsüklüyür, yəni sirkəliyir. Əhmədi yuxudan durğuzur. Bu dərzinin əməlidir. Əməl nədir? Yəni etdiyin. Nə edirsənsə o əməl sayılır. Yəni o dümsüklüyür, durğuzur. İkinci əməl kimi də veririk Əhmədin əməlini ki, Əhməd də diksinib yuxudan ayılır ki, məni niyə durğuzur? Yuxudan ayılır. Ayılmasın. Əhmədin nitqini burada demirik. Sonra deyir obrazların nitqi. Bunlar getdi. Obrazların nitqinə gəldik. Bax bu hissiyə. Obrazların nitqində nə o? Yəni o Əhməd olur. Əhməd deyir ki, ay usta, niyə məni? Usta deyir ki, dur, işlər tökülüb qalıb. Bu nə yuxudur yatırsan? Əhməd də deyir ki, iş qaçmır ki. Yəni, qoyaydım biraz yatım, qəşəng yuxu görürdüm. Gözəl bir yuxu görürdüm. O da deyir, yuxunu deyir, nə deyirsən, eləyərəm, amma yuxunu demərəm. Bu obrazların nitqidir, danışığıdır, düzdür. Bunu da verəcək bu hissədə. Sonra ikinci epizod kimi nəyi seçdik? İkinci epizod kimi, baxın, seçdik Şah Abbasın Əhmədi çağırmasını. Şah Abbasın Əhmədi çağırmasında hansı obrazlar iştirak edir? Şah Abbas özüdür, Əhməddir, düzdür. Bir de orada vəzir, Allah verdi iştirak edir. Bu üç obrazda, deməli, neynir və obrazların davranışı? Şah neynir? Əhmədlə mülayim davranır. İlk öncə Əhmədlə necə davranır? İlk öncə Əhmədlə mülayim davranır, sonra Əhmədə hirslənir. Bu şəkildə bura yadırdınız. İlk öncə Əhmədlə mülayim davranır, sonra Əhmədə hirslənir. Əhməd necə davranır? Əhməd də öz ustası ilə, digərlərlə necə davranırsa, şahla ilə davranır. Yəni, onun şahlığına, onun vəzifəsinə, onun tutduğu mövqeyə görə ona yaltaqlanmır. Yəni, hər kəslə eyni şəkildə olduğu kimi şahla da eyni cür davranır. Sonra əməlləri. Əməlləri nədir? Obraz, deməli, şah. Əhmədə qarşı neyini? Şah Əhmədə qarşı burada heç, yəni şahın Əhmədə qarşı bir nəvaziş göstərir. Şah yəni onu dilə tutur, nəvazişlə danışdırır onu, düzdür. Əməlləri əmr edir. Əmr edir. Neyini? Bura yazacaq. Nəvazişi yazmayın. Yazırsınız ki,
Şah Abbas əmridir. Hirslənərək axırda əmridir, cəllad gəlir ki, başını vurdurum deyir. Əmridir. Yox, burada yazır əmridir. Cəllad gəlir. Sonra obrazların nitqində, nitqi hissəsində yazırıq ki, əmridiri bura yazdıq axı, düzdür əməllərinə. Nitqində nə deyir cəllada? Aparın bunun boynunu vurun. Düzdür. Bu vaxtı bu obrazların nitqində Allah verdi iştirak eləyir. Allah verdi nə deyir? Deyir ki, xanın qulağı, şahın qulağına ki, şahım tələsmə, onun boynunu vursaz yuxunu örgənə bilməyəcək. Bu da burada vəzirin ağıllı davranışıdır. Sonra Əhmədə deyir ki, səni bağışlayıram. Əhməd də deyir ki, amma yuxunu deyilən Əhməd də deyir, öz-öz bilərsiniz, istəyirsiniz. Yəni necə istəyirsiniz, elə də hərəkət edin. Yəni boynumu vurdurmaq istəyirsiniz, vurdurun da. Bu şəkildə deyir, necə istəyirsiniz, elə də hərəkət edin. Bu da Əhmədin nitqi. Bunlar hamısı yazıldı bura. Siz cədvəli biraz uzun çəkərsiniz də. Yazdıqca bu cədvəlin 3-cü epizod hissəsini çəkin. Yazın, qurtardıqca sonra 3-cü epizodu çəkin. Yanı sığışdıra biləsiniz deyə. 3-cü epizodumuz. 3-cü epizodumuz nə idi? Pəri Sultanla Əhmədin evlənməsi və yuxunun açıb danışması. Düzdür. Pəri Sultanla Əhməd bir-birlərinə qarşı necə davranırlar? Hər ikisi bir-birlərinə qarşı nəzakətlidirlər, hörmətlə davranırlar. Yəni, münasibətləri yaxşıdır. Davranışlar yaxşıdır. Obrazların əməlləri. Pəri Sultan nə edir? Onun yarasına məlhəm qoyur. Onun, deməli, qulluq eləyir, yemək göndərir. Bu, Pəri Sultanın əməlləridir. Əhmədin əməlləri necədir? Pəri Sultana qarşı. Yox, bu, evlənməsi hissəsindən deyirik də. Yenə də Pəri Sultan ona məlhəmlərin qoyur. Yenə Pəri Sultan ona qayğı göstərir. Sonra gəlir, atası gələndə nə görür? Görür ki, Pəri Sultan başının üstündə durub, Əhməd də uzanıbdır, düzdür. Bunlar oturublar bu şəkildə görür. Bu, bunların əməlləridir ki, Əhməd uzanıb, Pəri Sultan da onun başının üstündə durubdur. Və atası içəri gələndə nə edir? Pəri Sultan qaçır, keçir pərdənin dalına, arxasına. Bu da nədir? Bunun əməlidir, hərəkətləridir. Sonra keçirik nitqinə. Nitqində də gəlir, deməli, şah içəri. Əhməd nə edir? Əhməd deyir ki, artıq burada ata kimi müraciət edir də, düzdür. Ata kimi müraciət edir şaha. Və atay mehribanım deyir. Atay mehribanım. Deyir, atay mehribanım. Deməli, xoş gəlmişsiniz. Atası da soruşur, şah da soruşur ki, nəyə güldün? Deyir, yəni gördüyüm yuxuya görə gülürəm. O yadıma düşür, gülürəm. Yuxuda nə görmüşdün? Açır yuxusunu danışır. Yəni, bu da bunların nitqi. Yuxusunu danışır və deməli, hər üçü birlikdə gülürlər. Bu da bunların nitqi. Bu hissiyə yazırsınız. Epizod hissəmiz biraz uzun və deməli, qarışıq bir hissə. Qarışıq deyəndə ki, bunu yəni burada çəkmə şansım olmur sizə. Yoxsa belə bir çəkərdim cədvəli o şəkildə işləyərdiniz. Sadəcə siz baxın bu cədvəlin baxın bu birinci hissəsini çəkdinizmi? Bu epizodları buracan çəkin cədvəli. Birinci epizodu yazdınız. Epizodların davranışını yazın, qutarın. Onları yazıb buranı bitirəndən sonra. Siz ikinci hissəni ondan sonra yazın bura ki, ikinci epizod. Çünki bilmir yaxı bu nə qədər gələcək bunun altı, bu bölüydü, bu yer bu boydadır. İkinci epizodu yazın, ondan sonra üçüncü epizodu, təzdən üçüncü epizodu yazın da. Bir, iki, üç epizodu yazın, sonra ora sıxışdırmayın, belə qarma qarışıq yazmayın. Sonra keçirik, deməli, dördüncü suala. Kiçik qruplarla birləşin, oxu zamanı, bura deyir, kiçik qruplarla birləşin, oxu zamanı və sonuncu icra etdiyiniz işlərlə bağlı fikir mübadiləsi aparın. Bunu təbii ki, fikir mübadiləsi, fikirlərinizi bir-birinizlə bölüşəcəksiniz. Bunları təbii ki, müəllimin sinifdə işlədəcəyi bir şeydir. Yəni, sual-cavabda iştirak etsəniz, mən artıq sizə əsər haqqında da verdim, janrını da dedim və oradakı fikirlər, orada əsərdə verilən hadisələr də sona qədər artıq müzakirə eləyə gedəcək, biləcəksiniz. Çıxardığınız nəticələr təqdimatlar əsasında müzakirə edin.
Çıxardığınız nəticəni təqdimat deyirik. Təqdimatı necə eləyə bilərsiniz? Nədən təqdimat çıxarda bilərik ki? Təqdimat çıxarda bilərik ki, Əhmədin deməli, baxın, verə bilərik ki, Əhməd, belə bir iki təqdimat verim sizə də. Mən deyim, siz yazın. Yəni, bunu çatdırmaq üçün deyirəm. Mən burada yazma şansım belə böyük deyil. Yəni, yazıb əvvəldən sizə göstərirdim. Mən deyirəm, siz yazın. Təqdimat edirik. İki dənə təqdimat verəcəm sizə. Əhməd kiçik olmasına baxmayaraq, bir çox müdriklərin tapa bilməyəcəyi suallara cavab tapdı. Əhməd kiçik olmasına baxmayaraq, bir çox müdriklərin tapa bilməyəcəyi suallara cavab tapdı. O, öz ağlı, tədbirli davranışı ilə İsfahan əhlini Frank padşahının qəzəbindən xilas edir. Nəticəyə gəlirik ki, bax, buradan da belə bir nəticəyə gəlirik ki, ağıl yaşda deyil, başdadır. Ağıl yaşda deyil, başdadır. Belə bir atalar sözündən sonda istifadə edirik. Bu bir təqdimat. Çox iri yazmağa təqdimata ehtiyac yoxdur. Bu bir təqdimatınız. İkinci bir təqdimat. İkinci bir təqdimat deyirəm. Yuxu insan həyatında önəmli rol oynayır. Əslində, araşdırmalara görə, biz yuxuda nə düşünürüksə, onu da görürük. Amma yuxuya hər kəs inanmır. İnananlar isə yuxunu yozurlar. Ki, yuxunu yozurlar ki, növbəti günlərdə onları nə gözləyir? Əhməd də yuxuda gördüyünü həyata keçirmək üçün öz ağlından, fərasətindən istifadə edir. Və öz səbri nəticəsində yuxuda gördüyü həyatı öz səbri nəticəsində yuxuda gördüyü həyatı əldə edir. Deyirlər ki, yuxu ürəyincədirsə, o çim olana qədər, yuxun həyata keçənə qədər onu kimsə ilə bölüşmə. Yox, yuxunun həyata keçməsini istəmirsənsə, bu zaman onu işığa və ya axar bir suya danışmalısan. Bu qədər. Bu da ikinci bir təqdimatımız. İki dənə təqdimat verdim sizə. Sonra buradan nə deyir bizə? Altıncı suala baxırıq. Altıncı sual, mövzulardan birini seçib şifahi təqdimat hazırlayın. Baxın, burada verilib mövzulardan biri deyəndə ya A ya da B-ni seçib deyir, şifahi bir təqdimat hazırlayın. Gəlin, burada nə deyir? A-da, Əhməd obrazının zahiri görünüşünü şifahi sözlə təsvir edin. Əsərdən seçdiyiniz nümunələr əsasında onun xarici görünüşü ilə daxili aləmi arasında uyğunluğun olub-olmadığını aydınlaşdırın. Öyrəndiyiniz yeni sözlərdən istifadə etməyi də unutmayın. Gəlin belə danışaq ondan. Şifahi verəcəyik. Yenə mən deyirəm, kim istəyir yazsın, sonra öz üçün yəni əzbər. Mən sizə verdiklərim cümlələri mənim cümlələrim şəklində deməyin. Mən sizə verdiyim fikirdir. O fikri mən təbii ki, sizə cümlələr şəklində çatdırmalıyım da. O fikri öz cümlələrinizdən formalaşdırmağa çalışın. Deməli, Əhməd obrazının zahiri görünüşü. Əhməd obrazının zahiri görünüşü necə verilir? Əsasən, o obrazın zahiri görünüşünü əsərin hansı hissəsindən daha çox götürürük, görürük? Harada göstərilir bizə? Ən çox göstərilir bizə Pəri Soltanın ağlamaq səsi eşidir və o zaman, deməli, gəlin, bunu danışanda belə danışarsınız da. Mən o yeri sizə xatırlatdım. Pəri Soltanın, deməli, qəfildən ağlamaq səsi eşidir və ağlamaq səsinə görə öz, deməli,
kimden soruşur? Qaravaşından, qulluqçusundan. Qaravaşma yeni sözlərdən istifadə edin deyir. Biz de yeni sözlərdən istifadə edək. Öz qaravaşından soruşur ki, kimdir? Qaravaş onu başlayır, necə təsvir edir? Bax, ilk dəfə təsviri burada görür. Qaravaş deyir ki, elə bir oğlan, elə bir oğlan ki, ağıllı, Yusifə bənziyir. Yəni, onu, burada Peyğəmbər Yusifə də onu bənzədə bilər. Sonra bir də pəhləvan kimi də görkəmi olur deyə onu pəhləvan Yusif var, ona da bənzədə bilər, Yusif zala da bənzədə bilər. Yəni ona görə də burada hər ikisində müsbət obrazı, Yusif zalda Peyğəmbər obrazımız Yusif də burada zindana salındığına görə Yusifin də quyuya düşməsi, quyuya atılması var idi qardaşları tərəfindən. Ona görə bənzərlik olur. Bunu bir haşiyə kimi sizə dedim, yadınızda saxlayın. Deməli, əsərdə Əhmədin obrazının zahiri görünüşü bizə necə verilir? Yusifə bənzədilir, hündürboy, ağıllı bir oğlan kimi verilir. Onun daxili aləmi də səbirli, davranışları ilə üst-üstə düşür. Yəni, səbirli, dözümlü olmağı onun təbiətcə təmkinli insan olması, hər kəsə eyni gözlə baxması, yəni görsünüz, o dərzi ilə də eyni cür danışır, şahla da eyni şəkildə danışır, vəzirlə də eyni şəkildə danışır. Yəni, qorxmazlığı, cəsarətli olması bizə çatdırılmışdır. Deməli, onun daxili aləmi ilə uyğunluğu, hər ikisində uyğunluğu nədir? Yəni, qorxmazlıq, cəsarətli olması. Daha ürəyində cəsarətliyəm deyib, şahın qabağında yaltaqlıq eləmir. Yəni, necə var? Olunduğu kimi görsənməsi onun ən gözəl, deməli, xüsusiyyətlərindən biri idi. Sonra bu A bəndə. Kim istəsə bunu yazılı şəkildə öz üçün hazırlasın. B bəndində nə deyir? Deyir, Əhməd bugünkü gənclərə nümunə ola bilərmi? Öyrəndiyiniz yeni sözlərdən, əsərdə seçdiyiniz nümunələrdən istifadə edin. Təbii ki, Əhməd bugünkü gənclərə bir baş nümunədir. Nümunə ola bilər deyəndə ki, bir baş nümunədir. Belə gənclərimiz bu günlərim daha demək olar ki, ağlı ilə olmasa da, məsələn deyir ki, ağlı ilə üstün gələn gənclər, düzdür, ağlı ilə üstün gələn gənclərimiz də var. Sadəcə olaraq Əhməd kimi belə hər tapbaca tipli sualların dərinliyinə gedə bilən gənclərin olması az ola bilər. Çünki görürsünüz, o boyda İsfahanda olan müdriklər belə o suallara cavab tapa bilmir ki, Əhməd o suallara cavab tapa bilir. Amma bugünkü gənclər nümunə olar bilər deyəndə ki, bugünkü gənclər, Əhməd kimi gənclərimiz, vətən uğrunda canından keçən Əhməd kimi gənclərimiz çoxdur. Sadəcə Əhməd orada öz ağlı, biliyi ilə torpağını, vətənini qoruyur, vətənini müdafiəçisi kimi verilib. Amma bu günləri öz canından, qanından keçib vətənimizi qoruyan minlərlə şəhidlərimiz var. Allah onları da rəhmət eləsin. Bugünkü gənclərə Əhməd bir baş nümunə ola bilər. Yəni, burada bunu yaddan çıxarmaq olmaz ki, belə insanlar, belə insanlar günümüzün tələbidir, hər bir dövlətin arzusudur. Sonra burada bir xatırlatma verir bizə. Nədən verir xatırlatma? Deyir ki, aşağı siniflərdə mövzu keçmişsiniz, bir də ideya sözlərlə tanış olmuşsunuz. Bunu sizə açıqlayım. Mövzu bilirik ki, nədir? Məsələn, dərzi şagirdi Əhmədin nağılını oxuyuruq. Mövzu nədir? Mövzunu oxuyuruq. Biz onu oxumasaq, adına baxıb, hə, dərzi şagirdi Əhməd. Onunla biz geniş bir fikir bildirə bilmərik, düzdürmü? Biz onu oxuyuruq, içərisini bilirik, əsərin içərisini bilirik, nağılın içərisini bilirik və bu olur bizim mövzu. Mövzu nədir, onu bilirik. İdeya nədir? İdeya mövzudan çıxan nəticədə, yazıçının yazdığı, mühüm hesab etdiyi, bir qənaətə gəldiyi fikirlər olur ki, bir ortaya çıxartdığı bir nəticə olur ki, bu əsərdə başlıca bir fikir kimi verilir. Başlıca bir fikir kimi verilir, ideya şəklində oxuculara çatdırılır. Bu əsərin ideyasını bizdən soruşmuş olsa, bu əsərin ideyası kimi verə bilərik ki, səbirli insanlar hər zaman arzularına çatırlar, bunu verə bilərik. Ağıl yaşda deyil, başladır kimi belə bir ideya.
verə bilərik ki, ağıl yaşda deyil, başladı. Yəni görürsüz 18-19 yaşında olan Əhməd deməli müdriklərdən, İsfahanın daha yaşlılarından, o boyda taxta oturan şahdan, onun vəzirindən daha güclü düşünür. Onların 2-3 günə tapmadığını Əhməd 1-2 dəqiqənin içində bu məsələni həll edərəm deyib və həll edir. Bu şəkildə ideya, yəni yazıçının əsərdə deməli gəldiyi bir nəticədir ki, əsərdən çıxardığı bir nəticə, başlıca gəldiyi o nəticə bir başlıca fikir kimi əsərin içində verilir oxuculara. Ona görə də bu gəldiyi nəticə olur ideya. Məzmun üzrə iş. Məzmun üzrə iş. Burada nə edəcəyik? Evdə oxuduğumuz deməli parçaları bir daha nəzərdən keçirib mətn kənarı sualları. Bunları eləmişəm sizinlə. Mətn kənarı sualları sizinlə etmişəm. Düzdür mü? Birinci videoda da kim istəsə birinci videoda açıb mətn kənarı deməli etdiyim sual cavablara baxa bilər. Kiçik qruplarla fikir mübadiləsi aparıb cavablar təqdimat əsasında müzakirə edin. Təqdimat da 2 dənə yazılı, 2 şifahi təqdimat sizə artıq təqdim etdim. Bu müzakirə eləyəsiniz. Baxın elə mən sizinlə danışdıqlarım, sizə dediklərim, müzakirələrdə Əhmədi necə görürsünüz? Ağıllı idi, cəsarətli idi, uzaq görən idi. Niyə yuxusunu danışmırdı? Öz yuxusuna çatmaq üçün danışmırdı. Yuxusunu danışsaydı o maraq doğurmayacaqdı kimdəsə. O yuxusunu o gün desəydi, o düzdür, bilmirdi ki, o dərvişlər şahdır, vəzirdir. Amma yuxusunu deməsəydi, o bu günlərim şahın, vəzirin qarşısında olmayacaqdı. Bu şəkildə bilik və bacarıqlarınızı deyir, təqdim edin. Baxaq, sxemi dəftərinizə köçürün, əsərdəki hadisələrin ardıcılığını yığsam əks etdirin. Sxemi çəkirsiniz dəftərinizdə, bu verilən sxemi çəkirsiniz, hadisələrin ardıcılığı, hadisələrin yığcam təsvirini yazırsınız. Birinci hadisə nə idi? Şah Abbas və vəzirin mahalı gəzməyə çıxır, bir dərsiyə qonaq olurlar. Necə çıxırlar? Dərviş baltarında. Bu. İkinci hadisə nə idi? Dərzi Əhməd vasitəsilə dərvişləri öz dükanına dəvət eləyir. Bir gecəli onun qonağı olacaqlarını bildirir. Düzdür. İkinci hadisə budur. Deməli, ikinci hadisə gəlir və qonaq olurlar. Üçüncü hadisə qonaq olacaqlarını bildirir və Əhmədin yuxu görməsi. Bu ikinci hadisədə gedir. Əhmədin yuxu görməsi burada gedir. Üçüncü hadisə nə idi? Üçüncü hadisə, deməli, Əhmədin... Gəlin bura belə yazaq. İkinci hadisə dərvişləri dərzi dükana dəvət eləyir və onların qonaq olacağını deyir. Onlar da dükana gəlirlər və qonaq olmaq üçün. Üçüncü hadisə bura yazırıq. Əhməd yuxu görür və yuxunu heç kəsə danışmır. Əhmədin yuxu görməsi və yuxunu heç kəsə danışmaması. Dördüncü hadisə kimi nə verə bilərik? Dördüncü hadisə kimi veririk. Deməli, şahın saraya qayıtması və Əhmədi öz divanxanasına çağırması. Dördüncü hadisə, şahın deməli, öz sarayına qayıtması və Əhmədi divanxanaya çağırması. Divanxana dedik nədir uşaqlar? Divanxana, deməli, şahın sarayındakı qəbul otağı elə bilin. Şahın sarayındakı qəbul otağı kimi bilin də, oturub orada qəbul edir, yəni gələn qonaqları, sonra çağırdığı insanları. Ora divanxan adlanır. Sonra 5-ci ardıcılığa qoya bilərik ki, şah Əhməddən yuxusunu soruşur, Əhməd də nə olur olsun yuxusunu deməyəcəyini bildirir. Şahın Əhməddən yuxusunu soruşması, o da yuxusunu deməyəcəyini bildirir. 6-cı deməli, Əhmədin şahın qəzəbinə gəlməsi. Onu qeyd edirik burdan. Əhməd şahın qəzəbinə gəlir, zindana atılır, zindan döyülür, şallaqlanır bunlar. Sonra 7-ci ardıcılıq kimi nəyi verə bilərik? Pəri Sultanın Əhmədin tanışlığını veririk. Sonra 8-ci kimi nəyi verə bilərik? Əhmədin İsfahan xalqını deməli öz ağlı ilə xilas etməsi. Əhmədi İsfahan xalqını öz ağlı ilə xilas etməsi.
9-cu kimi nəyə verə bilərik? Əhmədin, deməli, Əhmədin Pəri Sultanın evlənməsini və 10-cu da verə bilərik ki, deməli, öz yuxusunu danışması. Əhmədin Pəri Sultanla evlənməsi və 40 gün 40 gecə toy eləyirlər və Əhmədin sonda yuxusunu açıb danışması. Bu qədər. Ardıcıllıqlar bu şəkildə yığa bilərsiniz. Sonra keçirik növbəti suala. 4-cü suala baxaq. Bu hadisələri bir-biri ilə əlaqəsini aydınlaşdırmağa çalışın. Əlaqələndirək, nə var burada? Deyir ki, Şah Abbas birinci hadisədə. Şah Abbas vəzirin mahalı gəzir və bir dərciyə qonaq olur. Biyaq birinci əvvəlində başlayanda dedim sizə, əgər Şah Abbasla vəzirin mahalı gəzməyə çıxmasaydılar, bir dərciyə qonaq olmasaydılar, onlar gəlib, deməli, dərzi onları görməyəcəkdi, öz dükkanına dəvət etməyəcəkdi, düzdürmü? Onlar da dükkana gəlməsəydilər. Dükkana gəlməsəydilər. Əhmədin yuxu görməsindən xəbərdar olmayacaqdılar. Onlar dükkana gəldilər, Əhmədin yuxu görməsindən xəbərdar oldular. Yuxudu onlarda, Əhməd yuxunu danışmaq üçün, onlarda maraq yaranır. Maraq yarandığı üçün Şah Əhmədi saraya dəvət edir. Yuxunu bilmək üçün, o yuxunun, yuxuya olan maraq, marağa görə Şah Əhmədi saraya dəvət edir. Əhməd saraya gəlməsəydi, və səbirli olmasaydı, saraya gəlməsəydi, səbirli olmasaydı, Pəri Sultandan evlənməyəcəkdi. Və yaxud saraya gəlməsəydi, İsfahan xalqını xilas eləyə bilməyəcəkdi, vətəni müdafiəçisi kimi verilməyəcəkdi. Sonra bu şərtləri yerinə yetirməsəydi Əhməd bu verilən Frank padşahının verdiyi bu üç sualı yerinə yetirə bilməsəydi, Pəri Sultanla evlənməyəcəkdi. Pəri Sultanla da evlənməsəydi, bu cür xoş, gözəl həyatı yaşamayacaqdı. Elə dərzi yanında köməkçi kimi, şagird kimi qalacaqdı və sonu da dərzi olacaqdı. Amma nə olur? Axırda sonu gəlir, şahın kürəkəni olur. Bu şəkildə əlaqələndirmə belə, istədiklərimi ardı-ardına belə öz sözlərinizlə yazıb, yenə yazılı təqdimat kimi də verə bilərsiniz. 5-ci, 5-də nə deyir bizə? Hadisələrdə iştirak edən obrazların nitqinə, davranışına diqqət edin. Onlar barədə sizə hansı təəssürat yarandı? İştirak edən obrazlar kimidir? Dedi ki, Əhməddir. Əhmədin davranışına diqqət eləyək, nitqinə diqqət eləyək. Əhməd yadınızda qalsın. İlk öncə Əhmədi deyirəm. Əhməd özünə məxsus danışığı vardı, özünə məxsus davranışı vardı. Hər kəslə eyni şəkildə davranırdı. Bu şahdır, o dərzidir deyib, ustamdır deyib, onlarla ayrı-ayrı davranmırdı. Ustası ilə necə davranırdısa, şahla da o şəkildə davranırdı. Əhmədin nitqi zəngindir. Əhməd fikirləşməmiş cümlələr demirdi. Əhmədin orada bir nitqində bir belə cümlə var, özünə məxsus bir cümləsi var ki, Şah birinci Frank padşahının birinci sualından sonra, sualı yerinə yetirəndən sonra deyir, Əhməd deyir, görüm yuxuda nə görmüşdün? Əhməd deyir ki, mən bu sualı yerinə yetirdiyimə görə yuxunu deməli döyürəm. Yəni ki, mən elə köhnə Əhmədəm, mən elə həmən Əhmədəm. Bax, bu özünə məxsus bir nitqdir, bunu yazın ki, mən elə həmən Əhmədəm, köhnə Əhmədəm. Sonra keçəyin... Şahın nitqinə. Şahın nitqinədir. Şah yuxunu soruşur. Şah deməli onunla davranışı necə idi? Əvvəlcə mülayim davranır, sonra qəzəbli davranır, Əhmədə qarşı hirslı olur, Əhmədi şallaqladır, Əhmədi döydürür, zindana saldırır. Bu bunun əməlləridir. Sonra mehriban olur. Mehriban olur. O da nəyin nəticəsində? Vəzirinin nəticəsində. Onun vəzir də ağıllı idi. Vəzirinin nəticəsində deməli başlayır, vəzirinin dediyi sözlərin nəticəsində başlayır deməli Əhmədi öz qızı ilə münasibətinə müsbət baxmağa ki, hə, yəni mən qızımı Əhmədə verərəm. Əvvəlində fikirləşir ki, digər şahlar mənə nə deyər, bir dənə övladım var, sonra da isə fikirləşir ki, Əhməd kimi ağıllı kürəkən hər kəs də ola bilməz, razılaşır. Bu, bunun nitqi əməlləri. Sonra vəziri götürək. Vəzir necə idi? Vəzir
Ağıllıydı vəzir. Vəzir də tədbirliydi, ağıllıydı. Ağıllı olmasaydı, şah çoxdan, deməli, Əhmədin boynunu vurdurmuşdu, heç ona kürəkən də olmazdı. İsfahan xalqı da, demək olar ki, məhv olub Firəng şahının əsarəti altına keçərdi. Vəzirin sayəsindəki onun boynunu vurdurma, o bizə yuxunu danışsın deyə və hər dəfə də Firəng padşahının suallarına vəzir məsləhət görür ki, Əhməd cavab versin. Bu da vəzirin münasibət və nitqi və davranışları. Daha sonra gəlir 6-cı sualımız. Gəlir 6-cı sualımız. 6-cı sualımız da nədir? Əhməd obrazında diqqətinizi daha çox çəkən hansı xüsusiyyətlər oldu? Əhmədin hamı ilə eyni şəkildə davranması və Əhmədin sözündən dönməməsi, inadkarlığı və istədiyini əldə etməsi. Sonra 7. Onun nitqi, danışığı üçün səciyyəvi hesab etdiyiniz etdiklərinizi qeyd edin. Onun nitqində, danışığında nə istəyirsiniz edim, mən yuxumu danışmayacağım. Qəti bir fikir idi bu. Bir də ki, mən elə köhnə Əhmədəm kimi onun o nitqi daha səciyyələndirici hesab edilir ki, yəni mən köhnə Əhmədəm, mən nə olur olsun, elə həmən Əhmədəm fikrimdən dönən deyiləm. Köhnə Əhmədəm sözü də səciyyəvi hesab etdiyimiz qeydlərdəndir. 8-ci sual. Deyir, kiçik qruplar yaradın, yerinə yetirdiklərinizlə bağlı qənaətlərinizi bölüşün, təqdimatlar əsasında müzakirə. Bu da yəni müəllimin sinifdə edə biləcəyi bir şeydir ki, müəllimin qoyluğu sual-cavablar asıldı. Yəni, bütün əsəri sizin üçün artıq xırdalayıram, sual-cavablar demək olar ki, bilirsiniz. Evdə iş. Mövzulardan birini seçib dərsliyinizdəki 69-73-cü səhifədəki esseyi necə yazmalı? Deməli, 169-173-cü səhifədə orada esse verilib. Esselər necə yazılmalıdır? Biz yadınıza gəlirsə 5-dən, 6-dan bunları hissə-hissə, örgənə-örgənə gəlirik. Esseyi necə yazmalıyıq deyəndə ki, yəni esseyin artıq yazılma qaydasını demək olar ki, bilirik. Bizə burada bir sual verir. Nağılda xalqın hansı arzu və istəkləri ifadə olunmuşdur? Biz bu haqqında bir verməliyik ki, görək nağılda nələr qeyd olunubdur. Mən bunu sizə esse şəklində yenə deyirəm, özünüz yazırsınız. A bəndə, nağılda xalqın hansı arzu və istəkləri ifadə olunmuşdur? Mövzusunda inşa yazın. Yazaq, mən deyirəm, siz yazın. Yenə deyirəm, öz cümlələrinizdən istifadə edin. Mən fikrimi sizə çatdırmaq üçün təbii ki, cümlələr vasitəsilə fikrimi sizə çatdırmalıyam. Yazı ilə fikrimi sizə çatdırmalıyam. Amma siz mənim yazdığımın məğzini, fikrini götürüb öz cümlələrinizdən istifadə edib yaza bilərsiniz. Nağılda əslində səbir, təmkin, dözüm, qoçaqlıq, sözü bütövlük kimi mənəvi keyfiyyətlərə toxunulub. Xalq Əhməd kimi cavanların daha çox olmasını istəyər. Əhməd öz sözündə çox cəsarətlidir. O, hətta şahın ona etdiklərinin mütləq qarşılığını görəcəyini əvvəlcədən bilir, əvvəlcədən düşünür. Və bu qədər səbirli cavanların, bu qədər müdrik düşünə bilən insanların daha çox olması əlbəttə ki, hər bir xalqın arzusudur. Çünki belə insanlar nə qədər çox olarsa, vətən heç vaxt düşmən tapdağında qalmaz. Bu, birinci esseyimiz, inşamız. Sonra ikinci nə deyir? Deyir, nağıl məndə hansı his və düşüncələr yaratdı? Nağıl məndə hansı his və düşüncələr yaratdı? Bu mövzuda yazalım. Yenə mən deyirəm, siz öz cümlələrinizdən qeyd edərsiniz. Nağıl məndə özünə güvən hissini yaratdı. Bu nağılı oxuyandan sonra özümə daha çox güvəndim. Hər bir insan öz üzərində işləyib, İstədiyi nəticəyə gələ bilər fikrini özümdə formalaşdırdım. Bu nağıldan sonra fikirləşdim ki, daha çox oxumaq lazımdır. Bədii əsərlərə üstünlük vermək lazımdır. Hər gün önəmli olan nələrisə öyrənmək mənim vətənim üçün parlaq gələcəyin olması deməkdir. Özümü daha ağıllı görmək, özünü güvən hissimi artırmaq üçün öz üzərimdə işləmək kimi hissləri xəyal etdim. Bu da mənim
Beybəndi üçün verdiyim ikinci bir isim. Deməli, sonra unutmayın deyir. Unutmayın da nə var? Mühakimə. Bu da yeni sinifdə eləyəcəksiniz. Mühakimə xarakterli inşa və esselər. Biz çox yazmışıq 6-cı sinifdə. Mühakimə xarakterli inşa esse aşağı siniflərdə yerinə yetirdiyimiz üçün onlarda rəy, təsvir, səciyyəvi yazılardan bir-birlərindən fərqlənir. Yəni, bu haqda geniş danışığa ehtiyac yoxdur. Sonra verir bizə təhlil üzrə iş. Üçüncü dərs, təhlil üzrə iş gəlir. Mətni oxuyun, tapşırıqları yerinə yetirərkən ondakı fikirlərdən faydalanın. Bu əsərdə nağıl janrına məxsus bir çox cəhətlər əksini tapıb. Düzdür, mən də sizə dedim ki, əsər hansı janrdadır? Təbii ki, nağıl janrındadır. Nağıl janrındadır. Nağılın hansı forması məişət. Məsələn, dilinin şirinliyi, adi danışıqda işlənən sözlərə geniş yer verilməsi, gözlənilməz hadisələrin bir-birinə əvəz etməsi və s. diqqəti dərhal cəlb edir. Bu deyilənlərə eləcə də nağıl janrının digər xüsusiyyətləri ilə bağlı müşahidələrinizi davam etdirin. Gəlin, bizə burada araşdırıb, fikirləşib cavab verməliyik. 2. Deyir ki, Əhməd obrazını səciyyələndirin. Cədvəldə yığcam qeydlər edin. Əhməd obrazım, baxaq bura, bu şəkildə. Müxtəlif vəziyyətlərdə davranışı, hissi və həyəcanları. Hamıdan fərqli davranırdı. Əhməd hamıdan fərqli davranırdı. Müxtəlif vəziyyətlərdə istəyir ustasının yanında, istəyir şahın yanında, müxtəlif vəziyyətlərdə davranışı eyni idi. O, heç zaman həyəcanlı olmur, fikrini sərbəst söyləməyi bacarır. Keçirik əməllərinə. Əməlləri nə idi? Əməllərin yuxu görür, sonra yuxu görəndən sonra nə olur? Şah onu saraya çağırır, əməllərinə yazırıq. Qız oğlanı ayıra bilir, almaları bir-birindən ayıra bilir, atları bir-birindən ayıra bilir. Əməllərini bunları yazsınız, bəs üçünü də. Nitq danışığı üçün səciyyəvi olanlar. Nitq danışığı üçün səciyyəvi olanlar, yəni, mən yuxumu deməyəcəm, belə bir fikir deyir. Nə deyirsiniz, nə istəyirsiniz, buyurursunuz, onu yerinə yetirəyim, amma yuxumu deməyəcəm. Bir də şahın qabağında belə bir nitq işlədir ki, şah deyir, boynunu vurdurmuram, o da deyir ki, şah, siz nə, özünüz bilən məsləhətdir. Yəni, qorxmur, cəsarətli olduğunu göstərir ki, özünüz bilən məsləhətdir. İstəyirsən vurdur, istəyirsən vurdurma, mən onsuz da yuxumu deməyəcəm. Nitq üçün bu səciyyəvidir, bir də nitq üçün nə dedi, mən elə köhnə Əhmədəm. Yəni, nə olmağına baxmayaraq, mən fikrimdən dönməmişim, mən elə köhnə Əhmədəm. Siz orada fikir verirsiniz, hətta o evlənir. Evlənəndən sonra artıq şah üçün o qədər də yuxunun marağı qalmayandan sonra o şah üçün o yuxunu danışır. Sonra başqalarına münasibəti Əhmədin. Əhmədin hər kəsə münasibəti eyni olur. Hər kəsə münasibəti eyni idi bu şəkildə. Xüsusi görünüşü, xüsusi yox, bağışlayın, xarici görünüşü Yusifə bənzədilir. Yusifə bənzədilir, yəni boylu, buxunlu. Hündür, enli kürək biri kimi təsvir olunur. Sonra burada bu da getdi. Bir də burada bizə nəyi verir? 3. Gəldik 3-ə. 3-də nə deyir? Əhməd isə hansı nağıl qəhrəmanını xatırladır? Onların oxşar və fərqli xüsusiyyətlərini müəyyənləşdirin. Venn diaqramında əks etdirə bilərsiniz. Deməli, Venn diaqramında verilir. 2 nağıl. Buradan götürək elə. Dərzi Əhmədi, dərzi şagirdi Əhmədin nağılın bu hissiyə. Bu hissiyə də götürəyin ağıllı uşaq nağılı var. Ağıllı uşaq nağılı var. Bax, orta hissiyə yazacaqsınız. Baxın, baba, bu... İndi mən bunu sizin üçün edim, siz diqqətlə. Bax, orta hissiyə yazacaq. Hər ikisində nə olur? Hər ikisində, bax, orta hissiyə yazırız bura. Hər ikisində uşaqların adı Əhməddir. Hər ikisində obrazların adı Əhməddir. Hər ikisi şifahi xalq ədəbiyyatının məişət nağıldır. Hər ikisi şifahi xalq ədəbiyyatının məişət nağıldır. Hər ikisində baş qəhrəman dedi ki, Əhməddir. Hər ikisində almalarla bağlı sual var. Bax, bu hissiyə yazırsınız bu üç sualın cavabının içində. Hər ikisində almalarla bağlı sual var.
Burada yazırsınız sonra. Dərzi şagirdi Əhmədə yazırsınız. Şahın qızı ilə evlənir. Şahın qızı ilə evlənir. Ağıllı uşaqda da kəndin müdrik qocası ilə görüşür. Müdrik qocası ilə görüşür, ondan məsləhət alır. Kəndin müdrik qocası ilə görüşür və ondan məsləhət alır. Bildiniz? Venn diaqramımız da bu. Sonra nə gəlir? Yenə cədvəlimiz var. Maşallah, bir dənə nağıl üçün nə qədər çalışma qoyublar. Dördüncü sual. Videonu nə qədər qısa etmək istəyirəm. Çalışmalar çoxdur. Hamısında sizin üçün bir-bir təhlilini vermək istəyirəm ki, həllini ki, edəsiz. Dördüncü, Şah Abbas və Vəzir obrazları. Yenə də videom gəlir, çıxır bir saada. Şah Abbas və Vəzir obrazları hansı cəhətlərə görə diqqətinizi çəkdi? Yaxşı, nəyə yaza bilərik? Mən deyim, tez-tez qeyd edin. Vəzir necə idi? Vəzir daha təmkinli idi, ağıllı idi, şaha nisbətən daha səbirli davranır, daha təmkinli davranır, düşünüb davranır, düzdür. Bunu yazacaqsınız vəzirə. Şah Abbas necə idi? Şah Abbas, deməli, səbirsiz idi. Görsünüz, o Əhmədin axıra qədər fikirlərini dözə bilmir. Əhmədin yuxunu danışmamasına görə nə edir? Əmr edir ki, tez aparın onun boynunu vurdurun. Səbirsiz idi. Şah Abbas səbirsiz idi. Vəzir səbirli idi, təmkinli idi, ağıllı idi. Amma hər ikisi üçün ortaq olan cəhət, hər ikisi nə edir? Dərviş paltarı geyir. Dərviş. Hər ikisi dərviş paltarı geyib şəhərə çıxır. Bildik, hər ikisi üçün ortaq olan cəhət bu idi. Sonra nə istəyir bizdən? Keçirik növbəti. Şah Abbas obrazı, Şah Allahverdi xan obrazı. Vəzir Allahverdi xan obrazı. Deməli, müxtəlif vəziyyətlərdə davranışları. Şah Abbas müxtəlif vəziyyətlərdə davranışı. Dərviş olanda dərviş kimi davranır, şah olanda şah kimi davranır. Bura yazırsınız. Vəzir Allahverdi xan obrazı təmkinli idi, səbirli idi. Deməli, müxtəlif vəziyyətlərdə necə davranacağını bilirdi. Şah Abbas da dedi ki, müxtəlif vəziyyətlərdə davranışına dərviş kimi, dərviş olanda dərviş kimi, şah olanda şah kimi davranır və səbirsizdir. İnsanlara münasibəti. Şah Abbas öz xalqının taleyi onu maraqlandırır. İnsanlara münasibəti pis deyil. Vəzir də həmçinin. Şah Abbas kimi insanlara münasibəti pis deyil. Yəni, pis olsaydı, dərviş paltarı gedib qeyb şəhərdə insanları müşahidə etməzdilər. Dövlətin idarə olunmasında mövqeyi pis deyil, yaxşıdır, dövləti idarə eləyə bilir. Dövləti idarə eləyə bilir və xalqını görsüz qorumağa çalışır. Vəzir də həmçinin idarə şahın deməli, dövlətin idarə olunmasında şahın verdiyi səhv fikirlərdə düzəliş eləyir və dövlətinə qarşı can yandırır. Bu obrazlara münasibətim, hər ikisinə qarşı münasibətim müsbətdir, yaxşı. Hər ikisinə qarşı münasibətim yaxşıdır. Əsərdəki bədii təsvir Fəvadi Vasif, bir dənə burada Əhmədi çox çırpdırdığına görə, çox döydürdüyünə görə Şah Abbasa biraz insan incik düşə bilir ki, yəni o sənin suallarına cavab verib o boyda İsfahanı xalqı, milləti xilas eləyir, sən yenə onu döydürüb basırsan zindana. Bu, biraz insana incik düşür insan buradakı, yəni bunu etməməliydi. Bir mənfi xüsusiyyət kimi şah da onu verə bilərik ki, Frank şahının suallarına cavab verdikdən sonra da onu döydürməsi, bunu mənfi kimi götürə bilərik. Əsərdəki bədi, yəni belə ümumilikdə götürəndə müsbət obrazlardır, şah da vəzirdə. Sonra gəlir 5-ci sualımız. 5-ci sualımız, 5-ci sualımız nədir? Əsərdəki bədii təsvir və ifadə vasitələrinin rolunu necə izah edərsiniz? Bədii təsvir və ifadə vasitələrinin işləndiyi cümlələr. Deyir, qızcığaz qorxudan yarpaq tək əsirdir. Baxın, qızcığaz qorxudan yarpaq tək əsirdir. Yarpaq tək nədir burada? Təşbih.
Nəyə bənzədir? Qızcığazı yarpağa bənzədir. Yarpaq kimi əsirdir. Təşbih verilib burada. Həmin cümlənin bədii təsvir və ifadə vasitəsi olmadan desək, deyərdik ki, qızcığaz qorxudan əsirdir. Baxın, qızcığaz qorxudan yarpaq tək əsirdir. Qızcığaz qorxudan əsirdir. İndi deyir ki, bu iki cümləni, baxın burada deyir fikrin təsirli olması baxımından onların fərqi nədir bu cümlələrin? Fərqi odur ki, bu təşbihlə işlənən cümlə ki var, bədii təsvir vasitəsi ilə işlənən cümlə daha belə təsir edici şəkildə daha emosiyalı səslənir. Bu şəkildə. Sonra keçirik 6-cı suala. Digər bir janrla, məsələn, hekayə ilə müqayisə etməklə əsərin nağıl olduğunu əsaslandırın, cədvəldən istifadə edin. Müqayisə hansı cəhətlərə görə aparılır? Nağılla müqayisə eləsək, nağılla hekayəni müqayisə eləsək, deyərik ki, nağıl necə başlayır? Biri var idi, biri yox idi. Başlanğıcına görə və yaxud sonluğuna görə göydən üç alma düşdü, nağıl bu şəkildə bitir. Müqayisə cəhəti birinci bu, başlığına görə, ikinci sonluğuna görə, üçüncü nağıl deməli şifahi xalq ədəbiyyatına aiddir. Dördüncü nağılda obrazlar çox olmur, çox verilmir. Sonra nə götürə bilərik? Həcminə görə. İç obrazlar bir də həcminə görə yaza bilərsiniz. 5, 6, yəni baxın da 4 dənə, 5 dənə bu şəkilləri yaza bilərsiniz. Özünü sıxışdırın. Mən dedim, yəni nağılın başlanğıcına görə, sonuna görə bunu bir sual kimi, cavab kimi qoya bilərsiniz. Həcminə görə qoya bilərsiniz. Obrazın çoxluğuna, azlığına görə qoya bilərsiniz. Bir də ki, vəssalam, bu da həcminə görə. Həcminə görə qoya bilərik. Vəssalam. Başlanğıcına görə qoya bilərik, sonluğuna görə qoya bilərik. Bu qədər. Sonra nağılın nümunə göstərməklə izah şifahi xalq ədəbiyyatına aid olmağını da göstərə bilər. Şifahi xalq ədəbiyyatına aid olduğuna görə müqayisə olunur. Nağılın nümunə göstərməklə izah edin. Nağıl, məsələn, Məlik Məmmədin nağılını göstərək. Məlik Məmmədin nağılı necə başlayır? Biri vardı, biri yoxdur. Bir kişi vardı, onun üç oğlu var, bir şah var idi, onun üç oğlu vardı, böyük oğul, ortancın oğul və kiçik oğlun adı Məlik Məmməd. Görürsü, biri vardı, biri yoxlandı. Sonra nağılda qeyri-real hadisələr ola bilər. Məsələn, görürsünüz, deyir, orada divlə gedir, görüşür, divlə divi öldürür Məlik Məmmədin nağılında. Sonra nağıl necə bitir? Göydən üç alma düşdü, biri nağla qulaq asanın, biri nağıl danışanın, biri də ki, məsələn, kiminsə də bilmirəm, indi onlar yadda qalmır. Nağla aid nümunələri bu şəkildə verir. Nağla aid nümunə göstərmək desə, Məlik Məmmədin nağılını yazın, sonra üç ayı balasının nağılını yazın. Yəni, necə başlayır? Biri var idi, biri yox idi və göydən üç alma düşdü. Sonra hekayə nümunə göstərmək desə nə yaza bilərsiniz? Hekayə nümunə, məsələn, yaza bilərsiniz Qurbanəli bəy hekayəsi. Sonra Qurbanəli bəy hekayəsini yazırsınız. Aşağı siniflərdə keçmişsiniz, məsələn, keçdiyiniz hekayələrdən hansılarsa götürüb yaza bilərsiniz. Sonra Babəgin andı deyilən Mikail Rıza Qulzadənin Babəgin andı, Babəgin andı deyilən deməli hekayə var. Ondan yaza bilərsiniz. Yəni, hansısa hekayələrin adlarını qeyd edə bilərsiniz. Şah Abbasa aid olan hekayəni yaza bilərsiniz. Sonra Xəzinəqaya əfsanədir, Xəzinəqaya əfsanədir, onu yazmaq olmaz. Yəni, bu hekayələrdən istifadə edə bilərsiniz. Qurbanəli bəy hekayəsini götürüb yaza bilərsiniz. Yəni, o biri vardı, biri yoxdur ilə bitmir ki, deyir ki, gözəl bir yaz səhəri uzaqdan, məsələn, Qapazlı kəndi görünür. Qapazlı kəndinin görünüşü ilə başlayır. Hekayəni verə bilərsiniz. Hekayə yazılı ədəbiyyata aiddir. Onu yadınızda saxlayın. Daha sonra gəlir 7-ci sualımız. Bu da deyəsən cədvəldir. Deyir ki, nağıldakı başlıca fikir ideya nədir? Cədvəldəki fikirlərə münasibət bildirin. Öz variantınıza təklif edin. Birinci sual verir. Birinci nə verir? Əsərin ideyası hansıdır? Təmkinli, səbirli insan bütün çətinlikləri aradan qaldırır. Nə üçün belə düşünürsünüz? Əhməd öz istəklərinə, baxın, cavabı bu şəkildə yazacaq. Əhməd öz istəklərinə səbri, dözümü nəticəsində çatdığı üçün, bu yolla çatdığı üçün belə düşünürəm, bu qənaətə gəlirəm.
Sonra ikinci adi peşə sahibi olan yoxsul Əhməd hökmdara qarşı qoyulmuş ağıl və fərasətinə görə onlardan üstün tutulmuşdur. Hökmdara qarşı qoyulmamışdır. Sadəcə ağıl və fərasətinə qarşı təbii ki onlardan üstün onlardan görünüşünə görə yox da ağıl və fərasətinə görə onlardan üstündür ki o boyda İsfahanı ağlıyla ancaq Əhməd qutara bilir. Tək burada şaha qarşı, hökmdara qarşı xeyir, bütün elə İsfahana qarşı öz ağıl və fərasəti ilə hamıdan üstün tutulur. Sonra xalq öz sevimli qəhrəmanını Əhmədi vətən müdafiəçisi kimi yaratmışdı. Bəli, vətənin müdafiəçisi kimi burada suallara cavab verməklə vətənini müdafiə eləyir. Bir var, Allah rəhmət eləsin, məsələn, şəhidlərimiz vuruşur, döyüşür, bu şəkildə torpağı alırlar. Bir də var ki, Əhməd öz ağlı ilə müdafiə eləyir vətəni və torpağın düşmənə qalmasına icazə vermir və düşmən əsarəti altına keçməsinə icazə vermir. Dördüncü sual, nağırda inadkarlıq və dözümlülük başlıca fikir kimi ön plana çəkilmişdi. İnadkarlıq yox, inadkarlıq bir xüsusiyyət kimi verilmişdi, amma dözümlülük, bəli, başlıca bir fikir kimi ön plana çəkilir ki, nə qədər insan dözümlü, səbirli olarsa və deməli, dözümlü, səbirli olarsa nəticəni görər. Səbri nəticəsində, yəni öz istədiyi arzularına çata bilər. Hər bir insan istədiyi arzuya dözümlə, səbirlə çata bilər. Və yaxud bir imtihana girirsiniz, o imtihanın birinci nəticədən, əgər siz oradan uduzursunuzsa, birinci nəticədə o imtihandan kəsilirsinizsə, iki alırsınızsa, ruhdan düşürsünüz, ay, bu imtihan mənli deyib keçirsinizsə, təbii ki, orada siz dözümsüzlük göstərirsiniz. Səbirli olsanız, ona bir də hazırlaşırsınız, hələ hazır deyiləm, hazırlaşıb daha yaxşı cavab verə bilərəm desəz, təbii ki, üstünüzdə işləsəniz, o imtihanı keçənlərin heç biri sizdən artıq deyil, siz də keçə bilərsiniz. Burada ifadəli oxuya hazırlaşın deyib, daim mən siz üçün bu hissələri oxumayacağım, özünüz oxuyarsınız. Siz üçün oxlara görə yuxarı, aşağı oxlar, bunlara görə bu hissəni oxuyacağım. Yuxarı hissə səs tonunun qalxması deməkdir, aşağı isə səs tonunun düşməsi deməkdir. Deyir ki, Şah Abbas car çəkib, bütün İsfahanı işdən xəbərdar eləmişdi. Ona görə tamam İsfahan əhli də böyükdən kiçiyə meydanda idi. Fərraşlar bir qab süd, görsün səs tonumuz qalxdı, bir qab süd, bir torba arpa, bir bağda yonca, görsün üçündə də səs tonumuz qalxır. Hazır eləyib meydanın bir yerinə qoydular. Yenə də səs tonumuz düşdü. Bu şəkildə mətni bütün hekayəni işləyə bilərsiniz. Keçirik növbəti səhifəyə, ürəyimiz üzüldü, nə qədər çalışma veriblər. Cədvəli dəftərimizə köçürün və tamamlayın. Tamamlayın. Deməli, burada verilib bizə epitet və bənzətmələrin işləndiyi cümlələr. Nə deyir burada? Deyir, dəli küləyə göz açmağa imkan vermir, acı şaxda nəfəsimizi kəsilir. Baxın, dəli külək. Bir də acı şaxda. Küləyin dəli olduğunu heç biz küləyi görə bilərik ki, küləy dəlidir. Dəli demək olar, küləyə xeyir, dəli insana deyərlər də. Acı şaxda, şaxdanı biz dişləyirik, yiyirik ki, onun acılığını hiss eləyək. Acı bibər bilirik, acı nəyisə yiyərik, hiss eləyərik, düzdür. O, qeyri-mümkün olan şeylərdir. Yəni, cümlənin intonasiyasını, cümlənin emosionallığını, cümlənin təsir gücünü artırmaq məqsədindən işlədilibdir. Cümlələrdə deməli, dəli külək epitet kimi verilir. Dəli nədir burada? Epitet. Acı şaxda, hansı şaxda? Bu da epitet kimi verilib. Hər ikisi acı şaxda nəfəslərini kəsir. Düzdür, hər ikisi epitet kimi verilibdir. Cümlələrin epitet və bənzətməsiz yazılışı necə olardı? Olacaqdır, dəlini də çıxacaqdır, acını da çıxasınız və yerdə necə var yazacaqsınız. Külək göz açmağa imkan vermir, şaxta nəfəslərini kəsirdi bu şəkildə. Fikrin təsir gücündəki fərqi izah edin. Dedim artıq onu, yəni təsir gücündəki fərq odur ki, cümlədə intonasiya daha yüksək tonla deyilir, səs tonu qalxır. Dedim, ox işarələr səs tonu qalxır, səs tonu düşür. Kimi cümlənin daha təsirli olur, daha təsirli insana deyirsən ki, dəli külək göz açmağa imkan vermir. Bir də sizə külək göz açmağa imkan vermir. Görürsünüz, sadə çıxır. Dəli külək göz açmağa imkan vermir. Artıq bir intonasiyalı çıxır və dəli külək deyəndə yuxarı tondan
deyirik. Acı şaxta deyəndə yuxarı tondan deyirik. Yəni artıq o şaxtanın daha da kəskin olduğunu biz qabardırıq. Sonra ikincidə nə deyir? İkinci sualda daş kimi ağırlaşmış ayaqlarını zorla çəkirdilər. Baxın, daş kimi, daş kimi nə verir burada? Daş kimi nədir? Təşbih. Təşbihdir, bənzədir. Daş kimi ağırlaşmış ayaqlarını zorla çəkirdilər. Burada deməli, daş kimi təşbihdir. Təşbihsiz variantı necə olacaq? Ağırlaşmış ayaqlarını zorla çəkirdilər. Daş kimini çıxacaq, yadacaq, ağırlaşmış ayaqlarını zorla çəkirdilər. Fikrin təsir gücündəki fərqi nədir? Yəni, eyni şeydir, yaxud yuxarıda dediyimiz kimi cümlənin emosionallığını artırır, cümlənin təsir gücünü artırır. Sonra, burada nə deyir? Buna da baxağın. 2. Parçaları oxuyun, hansı ədəbi növə qola, şifahi, yaxud yazılı aid olduqlarını müəyyənləşdirin. Onların janrları barədə nə deyə bilərsiniz? Birinci nədir? Buranı oxuyuruq. Birinci buranı oxuyuruq. Dəmirçinin gözünün ağı qarası bir oğlu var idi. Dəmirçinin oğlu o qədər tənbəl idi ki, dünyada tayı bərabər yox idi. Nədir bu? Təbii ki, baxan kimi gördük ki, nağıldır. Nağıl. Və nağıl nədir? Şifahi xalq ədəbiyyatına aiddir. Şifahi xalq ədəbiyyatına aiddir. Nağıldır və şifahi xalq ədəbiyyatına aiddir. Bir gün bizim həyətdə buranı oxuyuruq. Bir gün bizim həyətdə yeni qonşular köçdü, oğlan və qız, onlar bizdən kiçik. Nədir bu? Hekayədir və yazılı ədəbiyyatdır. Hekayəni yazırlar və hekayənin müəllifi olur. Nağılın isə müəllifi olmur, yadınızda qalsın. Nağılın müəllifi olmur, hekayə yazılı ədəbiyyatdır, onun müəllifi olur. Bu qədər, unutmayın da ki, oxuyun, görün nə deyir orada, unutmayın. Bu qədər, inanıram ki, videom sizin üçün yararlı oldu. Bəyəndinizsə bəyənməyi unutmayın, paylaşın, sayımız çoxalsın. Daha çox like-lər edin, komentlər yazın, nələr istəyirsiniz, nələri görmək istəyərdiniz, hansı mövzuları işitmək istəyərdiniz, dərsdən kənar ədəbiyyatdan, Azərbaycan dilindən sizə maraqlı olan daha hansı mövzularımız var, mən də onları sizin üçün çəkim, paylaşım. Bu qədər, ümidvaram ki, videom sizin üçün yararlı oldu. Paylaşmağı və bəyənməyi unutmayın. Növbəti videoda görüşənə dək.